Bir dənə bidəçi təzə çıxıb türlü də. Bəzi qardaşlar bunu paylaşırlar. Deyəndə ki, buna da onu paylaşırsa, deyir, müsəlmandır da türmədə əli çıxdı. Hmm. Yəni, müsəlman olduğuna görə. Dərd gətirirlər ki, İbn, hansısa bir alim İbn Teymiyyə Rəhməllaha deyir ki, düşməni gəbərdi, deyir, elə demə o müsəlman. Hmm. Yəni, onun deyir, müsəlman olduğuna görə sevinir. Yəni, çıxmağına müsəlmanın Ama bidətçi kimi bidətçidir. Aydın. Yəni, qardaş soruşur ki, bir bidətçi türmədən çıxıb onun videosunu, şəkillərini paylaşırlar, hansısa qardaşlar. Təbii ki, aydındır, hansı, yəqin ki, o xavaricdən söhbət gedir. Yəni, onun yəni, nə türmədən çıxan, nə türməyə girən, nə hansısa bir sünnəyə, Qurana müvafiq olan Heç bir şeyini paylaşmaq olmaz. Qəti qadağan və Allahdan qorxsun o qardaşlar ki, Allahdan həzər etsinlər. Ki, Allahın lənəti onların üzərinə olar. Allahın lənəti onların üzərinə olar. Ki, o adam xavaricin videolarını paylaşır. Az adamı bədbəx eləməyib. Az adamı azdırmayıb. Və onlar o kəslərdir ki, Abdullah ibn Amr ibn As Gəlib ona deyəndə ki, İraqda bir toplum çıxıb hakimə qarşı danışırlar, hakimi zəlalətdə ittiham edirlər və hakimə qarşı çıxmağa icazəli görürlər. Baxın, nə deyir? Deyir, Ulaikə şiralul xalqə indallah. Deyir, onlar Allah qatında ən şər məxluqlardır. Aleyhim lə'nətullahi və mələikətihi və nəsə cməin. Onlara Allahın mələklər bütün insanlar lənət olsun. Təbii ki, biz ümumi hökm edirik, yəni burada yəni ümumi danışırıq, xüsusən kimisə danışmaq. Bəlkə də o insan ixlaslıdır, Allah bilir, Allahla öz arasındadır. Amma faktiki olaraq o insan nə qədər insanları azdırıb, nə qədər ailələr bədbəx olub onun səbəbi ilə, onun hikmətsizliyi səbəbi ilə, onun Quran və sünnəyə müxalif olmağı səbəbi ilə. Əlinə alıb sağa da kafir deyir, sola da kafir deyir. Nə qayda bilir, nə usul bilir. Onun yaxınları alim sayırlar, cahildən başqa işinə deyil. Hətta cahilliyi bəsit yox, mürəkkəb cahildir. Və bildiyi də heç nə yoxdur. Bəlağəti ilə insanları istəyir ki, çaşdırsın. Belələri çox olub və indən sonra çox olacaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əxvafu mə əxafu aleykum əimmətül mudullin. Deyir ki, sizin üçün ən çox qorxduğum şey azdırıcı imamlardır. Və bu da onlardan biridir. Və belələri çoxdur. Ona görə qardaşlar həzər etsinlər. Çəkinsinlər ki, belə insanları paylaşmaqdan. Çünki onlar yəni Allahın yəni sabit yolunda olan insanları azdıranlardır. Başqa heç nə deyə bilmərik yəni. Təsəvvür edin ki, qardaşlar, bir insanlar ki, yer üzərində Peyğəmbər sallallahu əleyhi və səlləm bir dənə varisini qoymayıb, hamısını təkfir edib. O varislər ki, ümmət onların imamlığına ittifaq edib. Ümmət İbn Bəz, İbn Əsəmin Albaninin imamlığına ittifaq edib, bu insanları təkfir edir. Bu deyir onlar, sən soruş ki, kafirdir ya müsəlmandır. Sən belə insanı, subhanallah, peyğəmbərlərin varislərinə qarşı çıxan insanları paylaşırsansan, subhanallah. Vallahi bu, böyük bir bəladır. Böyük bir bəladır. Ona görə Allahdan qorxmaq lazımdır. Və təbii ki, onlar elə bir toplumdular ki, xavariclər. Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında buyurur ki, Kulləmə zəhara qarnun qutiə. Hər dəfə bir toplum ortaya çıxacaq və Allah onları kəsəcək. Yəni, Allah qıracaq onları. Və biz müşahidədən görmüşük bunu. Hər dəfə bir toplum çıxıb ortaya. Bəzən Abu Fülənlər çıxıb. Başqa vaxtı İbn Fülənlər çıxıb, başqa vaxtı Əbu Ələkbər Fülənlər çıxıb, nə bilim, nəsə belələr yəni çox olub. Yəni Allah hər dəfə də qırıb onlar. Ona görə yəni onların şərindən Allaha sığınırıq və Allahdan istəyirəm ki, ümmətimizi onların şərindən qorusun.